Bugünkü bu nəğmədən taqsın etçimdik səbəb, bir qanç günün aldı da, mən Instagram'da sizlərdən bir sual sorğan edim, yəni Why are you living here in this country? Why are you living here in this country now? Yəni, hazır muşu dövlətdə, məyli qaysı dövləti bulun, muşu dövlətdə yaşavatsız, şu dövlətdə yaşavatqalıqınız, şu dövlət kilişdiki məqsdiniz nimiddi, dəb sual sorğandım. Sual sorsam, hər xil cavablar gəldi. Bəzi cavablarını muşu Instagram'dan storiesi də şərinə bəxərləb qoydum. Amma həmsən bəxirləb bulamadım. Bugün şu sualıqa düşkən cavablarını bir aqırsılək oxubəməkdi mən. Onda bu sual. Why are you living here in this country right now? Nimşqa muşu dövlətgə, hazır siz yaşavatqan muşu dövlətgə çıqqan idiniz dəsləbdə, nim səbəbdən çıqqan idiniz dəb sual sordum. Şuna qoyum. Onda bu cavablarını bir aqır görəb baxaylı. Nurgun cevaplar düşübdü. Hazır şu cevaplarını sizlərlə birlikdə ortaqlaşmaqçı mən. Okey, birinci cevabdan başlayıb görəyli. Rəisəxan Uyğur deyən dostumuz nimdəbdü? Pərzəntim üçün nəyət yaxşı, yəni bəlkəm pərzəntim boğan dinkin, anan dinkin şu hazır turuvatqan dövlətki çıxışını talıqan buluş mümkün. Yakubumsa pərzəntlik buluşunu Oylağan şunu planlıqalıq üçün, şu pərzəntinin kəlgüs üçün hazır yaşavatqan dövlətkə çıxışın talıqa buluş mümkün ait yaxşı cevab. Moonlight 103, yəni Moonlight, ismi Aynur oxşaydı qarğanda, Aynur. Burunqi hayatımını özgərtiş üçün, burunqi hayatımını özgərtiş üçün deyib cavab yerdun, ait yaxşı cevabkən, yəni Biz deyimiz, hər kim öz təqdirinin tömürçisi, həminlərinin təqdirinlə, həminlərinin həyatınla, öz anlarının alqınıdır. Həyatınızda qandaq ötküzməndəsiniz, təqdirinizdə qandaq ilməndəsiniz, şunda qılalaysınız, bulubmu hazırqı günlərdə, bu şu yaşavatqan şəraitinizdə. Şu an ait yaxşı cavab obdu. Abdurrahim 3-1 oxuş üçün. Ait yaxşı cavab. Həzinəm bir digən tordişimiz nimdəbdü Muşu dövlətdə yaşışqı məcbur bulub qağalığım üçün Tora bəzi cəqlədi bəzi dövlətlərgə məcburu bub qalmız beriş qarxıl səbəblə tübəyildin Amma əgər onun da razı bulmuşsanız, xoşal bulmuşsanız Qarsam bu gəbnin vəzindən Muşu dövlət yaşışqı məcbur bub qağalığım üçün amalsızmışlar qaldım digən dəkərək bir mənə çıxıbdı Əgər onundan tazı razı bulmuşsunuz, minacə hazır yaşayatqan dövlətiniz məyli qaç dövlətdən buluşuna qəti nəzər, o bir ərkin dövlət devamlıq ideyalarınızı özgərtib, nişanınızı özgərsiniz buldu, başqıqca bir qararlarını verib, başqıqca tallaşlarını qısınız, tamamən buldu minacə. Sunshine 310, Qoyaş Nuri, Kün Nuri, 317-də digən tordışımız oqumaq üçün dəbduna ait yaxşı. Uybil 098 deyən dostumuz bütün küçüm bilən Nəxmədə daxışı qalasın telefon gəlb qaldıqan gəlb Bütün küçüm bilən tırışıb pul tepib, pürsət tepib, çətdərgə çıxıb getiş Aldı bilən masual cavabda səl elə qəmin məntiqlıq xatalı xob qatdı Yəni pul tepib, amalba, çətdərgə çıxıb getiş Hazır yaşadıqan dövlətiniz məylə qayt dövlətdən buluşsun qayt nəzər Şu çətəl şu əmdə Çətəlgi çıxdınız, çıxıb buldunuz əmdə Deməkçi boğunuz, bəlkəm texəmi cıx bul tepib, texəmi yaxşı rayıqla İtilgən vaxtı da başqa dövlətləyəgə, başqa çətəlgi çıxıb getiş Deməkçi boğun buluşu mümkün RSAM723 deyən ədimiz İsmini unutub qaldım bu ədimizdən Mən daim qollab durduğun ədlərimizdən birisi Kanada'dır ki Best healthcare, good education, less crime rates and envy Bu nəyət yaxşı, yəni nəyət yaxşı boğan sağlamlıq healthcare Cəmiyyət paravalıqı Yaxşı education system Mağarib sistemisi Həm intayın az boğan cinayət Nəmisi Dəricisi və üzəminin müşxalıqı Ən uyumun deyimiz, üzəmdən müşxıl ilə həvisi tübəyildən dəbdu, ait yaxşı. Munirə
Seven Nur diyen dostumuz yoldaşımın hizmeti sebebinden idi, lakin yakında Muş devletle resmi yaşayışına karar kıldı. O nayet yaxşı. Dastlabda yoldaşının hizmet sebebilik Muş devletke kaptıken ona denkin hazır bolsa Muş devleti devamlı uzak müddet yaşayışına karar kıldı. Eğer Karaganda hazırkı şaraitinden, hazırkı devletinden, hazırkı hayatından hoşlan okşaydı o nayet yaxşı akval. Aynur 228 diyen dostumuz Franchement o gün ne deydi Fransızca yazıp cevap izi kaldırıp koyup da nimdi yan gap diyen çağda rast gap ne kısam bilmedim cuman neymiş ki müşterilet yaşam atkalıgım ne deyip onda bulsa kaçıp kitap onda bulsa başka devlet kitap o yerde durmayı da onun o cevap kaydırıp koyuğunum isim duva Dilyar Life To realize and fulfill my full potential in life that may not be possible back home Nait yaxşı cevap ha Dilyar Qarğanda bu sualımın mənisini yaxşı düşünüb, nemiş qızorğalığını yaxşı düşünüb cavab qıbdı. Nəyət yaxşı, rəhmət sana. Seyyalə deyən dostumuz, Türkiyədə yaşavadqan uyğurların köp qısmı məcbur yaşavadudu, kiləri yerdə qayıt sorancı mı bu sualınız nədə qoyubdu? Mən nemiş qı, kim nədə, nemiş qı yaşavadudu, dəb sual sormadım, sualını yaxşı düşənməyə qapdı, uyğurcu sorğan bu sualını. Kilajlı yaşam, kilajlı kayıtta sorancı mı dəb dəmə qıl, onu mu oyluşub qoyay. Nur Cemal 0605-0605 kəsbimdə qazınış və millətimə xidmət qılış üçün nəyət yaxşı arzu armanlar bilən çıxıbsız. Ruqiya 731 əcir qılğan qüçlük alavətgə yeriş üçün. Nəyət yaxşı cavab, müştətlərgə, müştətlərgə, ərkin dövlətlərgə çıxışımız ki səbəbmiş o. Tırışçanlıq göstərib əcir qısaq çoxum nəticəsini görməz, çoxum alavətini görməz dəb qılımız üçün də qoyum. Çoxum əciriniz yadı qalmaydı. Nur Cemal 0605 oxşayış adam iki xil cavab qıbdı. Əlbəttə ən mühimi prezidentlərimin yaxşı mühiddə çox buluş. Okey, yaxşı, oxşayış gəb qıbdı. Kəsbim ailəm və prezidentlərim üçün dəbdi. Həmidə yaxşı yaşayış üçün nəyət yaxşı cavab. Bunu dinləyin ki, kızlarınızla mı deyəm, yaxşı yapıb ki, ümid qılma. Və aleyküm aslam, Abbasxan Qasımey. Və aleyküm aslam. Nigar Əyiz deyən dostumuz, oxuş üçün dəbdi, nəyət yaxşı. Kaoşir, qandaq oxuyumuz, Əgər ölçəmlik latin nemisi də oxuyma desəm Kauxırkən Piyin bu çoxuyməsəm Kauxırkən sinonimiliyini ufqamadım Maybe because comfortable environment Maybe because of the comfortable environment desək deyəm doğru bulatı Ləkin bu cavabının oramıdan qarğanda nemi səbəbdən Mişəyə çıxalıqı tazı inəqə məstək qalısı da tazı aydınə məstək qalıdı Özümü özgəmi yaxşı inəqə məstəkə Na nezahət Torçulpını nezahət nimdəb cavab veribdi desanla Oxuş üçün çıxan axırda Muş yerləki digib qaldığımdı Özünə işləyədiqən normal videolarımı Videolarıqı oxşaşlamın ayıt qızıqarlıq cavabdan birini yazıbdı Yaxşı bubdu, oxuş çıxıqdıkən siz oxuşlarınızı Doğru deyim, pütüb mü qalqandı, zerikmək oxudunuz, uzaq oxudunuz, isimini bilsəm, o qatı atdınız mişədə, cətəldə hazırlı çox qalqadısınız. Bəlkün pütüb qalqan buluş məmkən, amma axırda happy ending bubdu, yəni Muş yerlik digib qaldım dəbdu, bu mu yaxşı bubdu. Bəxtik bunun. Ayzat 608 yan dostumuz, prezidentlərimini bir xətərlikə, ərkəlik yerişdiriş üçün maqqul. Rüqiyə dedi, deyən dostumuz, bu dövlətlə SP Murad, xalqımız sizini yaxşı gördü, rəhmət sizə, rəhmət sizinə razı olsun. Cəpa çəkdiniz, qayrat qılaylı, bu günə mədək tutudu, rəhmət. Rüqiyyə dedi, bu dövlət, DD deyən dostumuz, bu dövlətinin texnik incinirliq səviyyəsi qol qoyqalığım üçün, oxuş üçün və işlək səbəbidir, nəyət yaxşı. Miro 815 deyən dostumuz, pəqət oxuş üçün xalas uzaq müddət duruşunu oylaşmadım, nəyət yaxşı. Umu özünüzdən talışı. Bir qeyrib deyən dostumuz, Türkiyədə yaşavadı mən birinci universitetdə oxuvadı mən əmaqqul. Mən sizdən nədə yaşavadınız, nemiş qovadınız dəb sual sormaqan, nemiş qı dəsləbdə Muşu dövlətki çıxdığında dəb sual sormaqan. Razor 2 deyən dostumuz, məktəb üçün,
Okay, nayt yaxshi. Nigar 506 BD, Nigar 506 BD degan dostumuz. Erimge tekkelligim üçün deptim. Okay, nayt yaxshi. Erimge tekkelligim üçün mushlay chiqishga majbur oldum. Amal yo'q amdi shu. Yaxshi bo'pti. Baxtli bo'ling. JR Quantum. Menchi minim kasbimga yaxshi muhit hozirlagan yerlari yerlardan birisi. Menimcha minim kasbimga yaxshi muhit hozirlagan yerlardan birisi nayt yaxshi kasbim uchun. To'xtab turinglar, telefon kelib qoldi. Yana o'xshash bu do'stimiz dindab javob beribdi. Kelgusida Angliyaga ketish planim bor. Ayt, yaxshi güzel planlaringiz bor ekan, planlaringizni amalga oshirishni umid qilaman. AKN degan do'stimiz tijorat hozir bo'lganda boshqa yerga ketish. Men sizni nimishqa dastlabda hozir mushu davlat mushtirayotgan davlatingizga chiqishni qaror qilgandingiz. Nima uchun kelgan zodimishaga, mush davlatga desam, tijorat hozir bo'lganda boshqa yerga ketish deb javob beribsiz. Uning nima mayli? Tanguri, Tangnuri, Tangnuri 12 18 degan do'stimiz nima debdi? Xizmatim mush davlatda bo'lgach, agar boshqa davlatdan qismat chiqsa, ketib qolishim mumkin. Xizmatim mush davlatda bo'lgach, mush davlatga qolib qoldim demoqchi ekan. Okay. Meaty photos, pizza and pasta. Pizza bilan pasta andab keldim Italiyaga debdi. Nayt yaxshi. Qiziqarlıq javobdan birini beribdi. Shamsi Uyg'ur maktabni puttirib olish uchun, mush davlatga keldim. Ma'qul. Uyg'ur 216 farzandim uchun. Ma'qul. Nayt yaxshi. Nimo? Faiza Faiza Hamid, Faiza Hamid degan do'stimiz yashashqa majbur bo'lganligim uchun anadan keyin qistiribmish deb qo'yay. To'r dunyosida uyg'urcha xat yozgan chaqda imlog'i diqqat qilgan bo'lsanglar, ya'ni yoki o'lchamlik uyg'ur tilida qandoq maktabda uyg'urcha maktabda qanday o'rgangan bo'lsanglar shunday yozinglar. Yoki bo'lmasa biroqlam pinyin yozinglar, pinyin o'rgangan bo'lgandan keyin nomlar. Yoki bo'lmasa o'lchamlik latin yozig'i deysizlar. Hammani aralashtirib yozdiganlar bor ekan. Bo'libmi o'lchamlik latin tili bilan pinyinni almashtirib, aralashtirib yozdiganlar bor ekan. Ba'zi tixi J deb turkchadagi ABC dagi seni J deydi-ku turkcha. Shu turkcha bilan uyg'urchani, turkcha bilan latinchani, turkcha bilan pinyinni aralashtirib yozdiganlar bor ekan. Hurmat qilaylik o'zimizning tiliga, o'zimizning tilini o'zimiz qo'g'daylik bolalar. Unda qilmanglar, aralashtirib nima da'vat qilinglarni qo'lmaygan mishindaq bir narsa deb yozsanglar. O'zingizlarni o'zingizlar hurmat qilinglar, o'zingizlarning tilini, o'zimizning tilini o'zimiz hurmat qilaylik, o'zimiz qo'g'daylik. O'zimiz qo'g'dimsak hech kim qo'g'dab olmaydi bizning tilimizni, ha? O'lchamlik latin tili bo'lgandan keyin uyg'urcha yozilgan o'lchamlashgan to'r dunyosida shuni ishlatinglar. Uni ishlatmay ekanman, bilmay ekanman, bek murakkab kelsangiz, noyati bir to'rtta harfga o'zgaradigan. Uni uqmay ekanman desangiz, endi qanday o'rgangan bo'lsangiz maktabda shuni ishlating. Ammo uning bilan buni aralashtirib qallaymi qan xat yozmang, shunday hujjat taqchiq qilgan nima davat qonun qilinmaydi. Eng oxirida Rayhan Ablat degan do'stimiz to'g'ri savol, siz yashayotgan davlat siz hozir yashayotgan davlatda yashashingizga maqsadingiz nima desam, nayti to'g'ri savol deb so'rgan savolimni tasdiqlab beribdi. Rahmat sizga Rayhon degan do'stimiz. Xo'sh bolalar, unda bo'lsa bugungi naqmaydan taqdimimiz mushakchi bo'lsin. Men salom yo'llagan do'stlarga bir-birlab hammalarning salomiga gap qaytirib bo'lmay qoldim, chunki telefonda u boshqalarning javobini o'qiyotgandim. Mushayda menga yurak yavatgan, uni yavatgan, buni yavatgan salom yo'llagan do'stlarning hammasiga mendan salom bo'lsin. Kelar qatimliq naqmaydan taqishimiz ko'rishaylik. Unda bo'lsa har kim bilan inglizli Instagram, English with Erkin Instagram kanaliga davomli agishing, boshqa do'stlaringizga ham taqitib qo'ying. Bu yerda ingliz o'rganishga munosabatlik amal bor. Har xil mazmunlar yo'llanib turildi, yaqinda xizmatim sal aldirashib qoldi. Uning sirt ijobiylikqa, aktivlikqa yaxshi mazmunlar, aktiv energiyalik mazmunlar davomli yo'llanib turildi. Kelar qatimda naqmaydan taqdimimiz ko'rishaylik.
Xayr-xoş.